Salam hörmətli izləyicilərimiz. Bu günləri Masazırda rahat nəfəs yaşayış kompleksində bir mənzilimiz çıxıbdı satışa. Bu gördüyümüz həmən o kompleksdir. Gördünüz ki, tam yaşayışlı bir kompleksdir və burada yeni tikilən bir binadır. Və video başlayanda siz binanın fasadını gördünüz. Bak, burada belə bir 38 kvadrat metr sahəsi olan bir mənzil satılır. Bina haradasa 3 aya, 4 aya istifadəyə veriləcəkdir. Tam olaraq tikilibdir. Bütün üstünə qədər tikilib. Sadəcə iç işləri qalıb, iç işləri görülür. Liftli binadır. 3-cü mərtəbədə yerləşir. 8 mərtəbəli binanın 3-cü mərtəbəsi 2 bloklu 8 mərtəbəli bir binadır. Baxın, demək biz hazırda satışda olan həmən o mənzilin içindəyik. Görürsünüz, bax belə. Bir elə bir ki bir otaqlı mənzildir. Bir otaq və bir mətbəxdən ibarət. Bayıra gördüyünüz kimi 2 dənə pəncərə baxır. Ara kəsmələri etməyiblər. Ancaq kərpiçləri evin içindədir. Yəni istədiyin kimi eləyə bilərsən. Özü də yaxşı qiymətə satılır. Bu mənzilin qiyməti sənədləşmə daxil 21 min manatdır. Fikir verin, 21 min manat. 3-4 aya inşallah bura hazır olacaq və başlaya bilərsiniz təmirə. Hazırda da burada iş gedir. Yəni normal iş gedir. Ustalar işləyirlər. Ustalar işləyirlər və mən də soruşdum. Bura 3-4 ay ərzində hazır olacaqdır inşallah. Cəmi 21 min manata 38 kvadrat metr. Bir otaqlı mənzil. Mən hesabladım, addımladım. 6 addım balkonu saymadan 6 addım sağa, eninə 6 addım da uzununa çıxdı. 36 kvadrat, 2 kvadrat da yaxın ki balkon hissəsidir. Nəticədə elə də 38 kvadrat. Seyf qapı, bayır qapı qoyulur, içəridən pəncərə qoyulur, balkona çıxan qapı qoyulur. İç işlərini, yəni kərpiçlər də qoyulub burada. Özünüz istədiyiniz kimi içəridə yer dəyişmələr eləyə bilərsiniz. Mən belə baxıram ki, içəridə elə belə beton da yoxdur. Heç düzəməli riger də düşmür pataloğa. Nəticədə buranı qəşəng kötaq kimi təmir eləyə bilərsiniz. 21 min manat, 5 min də təmirə xərcəndən sonra sizin təxminən 26 min manata 38 kvadrat metr birin ikiyə düzəlmiş mənziliniz olacaqdır. Masazır, rahat nəfəs, yaşayış kompleksi. Bura çox gözəl yerdir. Çox səfalı yerdir. Masazır Duz gölü də yaxınlıqdadır. Yəni, buranın müalicəvi əhəmiyyəti də var. Linkdə əmlakçı nömrəsi olacaqdır. Mənzillə bağlı nəsə bir sualınız olsa, zəng edin, danışın, gəlin mənzilimizə baxın.